Bakıda yağış hava şəraiti yol nəqliyyat hadisəsinə səbəb olub. Reportun xəbərinə görə hadisə paytaxtın Azadlıq prospekti ilə Ziya Bünyadov prospektinin kəsişməsində qeydə alınıb. Belə ki, Kia Rio markalı avtomobillə Nissan Tiana markalı maşın toqquşub. Nəticədə hər iki avtomobilə ciddi ziyan dəyib. Faktla bağlı araşdırma aparılır. Qeyd edək ki, hazırda ölkə ərazisində yağış hava şəraiti davam edir.